Bakı şəhəri günü gündən gözəlləşib abadlaşsa da, ətraf kəndləri diqqətdən kənar qalıb unudulub. Məhəmmədi kəndi kimi. Kənd sakinləri deyir ki, bir bəni Adəm evladı nə kəndlə, nə də kənd sakinlərinin problemləri ilə maraqlanıb. Kəndi isə problemləri en qədərdir. Bu böyüklükdə kəndin nə yolu, nə də kanalizasiya xətti var. Bayo gündən ki, əraziyə yağış yağa. Məhəmmədi kəndinin sakinləri dəfələrlə icra hakimiyyətinə, adiyyəti qurumlara müraciət etsələr də nəticəsi olmayıb. Yollarımız bərbad gündədir. Uşaqlarımızın biri 50 manata məktəbə aparıb gətirirlər. Kanalizasiyamız vala bu daha 5 dəqiqə dura bilməyəsən yanında. Hər yer bərbad gündədir. Bütün yerlər hamısına çəkilişlə də gəliblər, özləri də gəlib, bütün ahali yığılıb ki, bizə yardım eləyən yoxdur. Biz bir dənə icra nümayəndələrinə, icra başçısına bizim bildirmişik, yazdır şəkildə. İradə xanıma, bəli, dəfələrlə bildirmişik. Deyirlər ki, baxılacaq, ortada da heç nə yoxdur. Sonra kanalizasiyayla bağlı yazdığı şəkildə müraciət eləmişik. Sonra kanalizasiyayla bağlı deyirlər ki, Azər Avtoyol servis çəkməlidir. Yox, Azər Avtoyol servis. Bəli, Azər Avtoyol servis deyib Azər su. Yəni bu ikisinin ortasında heç bir əməl eləmir. Yoldur, kanalizasiyadır. Allahım da olsun, nəvəm düşmüşdü o suya. Qonşu sağ olsun, bütün qonşular getdi, çıxartdı. Heç bizim, yəni ki, sabahlar ona bir şey olsaydı, deyəcəkdilər ki, şeydir, valideyn məsuliyyətsizdir. Görməsələr, məsələn, miltəklərin, ağda qənətlə, yay gələndə uşaqları malariya tutur, xəstəlik. Millətin hamının kanalizasiyası, bax, görməsədədir. Bax, ora yaxın gedəsən, oradan iyi götürür adamı. Bax, adamı aparır iyi. Yəni, biz hansı zamanədə yaşayırıq? Biz yaşayırıq, elə bir zamanda yaşayırıq ki, hansı ki, bizə hər bir şərait olunmalıdır. Ta, bizə elə bir şey, turluyublar çölə. Bizim elə bir yeyəmiz yoxdur. Bu yaşayışda elə millət yaşayır, zülüm çəkir, yayı, qışı palçıq, su, yol yox, ışıq yox. Elə günlər olur, gəl görəsən ki, ışığımızı su indi çəkiblə düzəldib, neçə ildir, 2 ildir, 3 ildir veriblər. Amma qaldı ki, bu yol məsələsi, bu kanalizasiya məsələsi, bu zibil atma məsələsi, hamı zibil ora tökür, bax da indi, hamısı zibil tökür ora. Ora yaxındır, palit iyi gəlir oradan. Bu boyda kəndimizdə orta məktəbi var. Bax, bu uşaqlar, məsəl üçün, gündə 300 min gedirlər məktəb. Məktəb deyəsən, 4 növbəli işləyir. Yəni uşaq eləsi var aparıq qoyur zabrata. Yəni mən kəndin məsəl üçün bu boyda kəndim nəyəmədir. Məktəb də olsa daha yaxşı olar. Yəni baxma da uşaq normal gedər gələr. Taksi tutmuşuq. Adam biri 50 manatdır. Kanalizasiya, yol. Bizim yolla astanovkaya çıxmağa bir 3 kilometr, 2 kilometr yoldur. Məktəbdir, kanalizasiyamız yoxdur. Qurub suların içində qalmışıq. Ondan sonra nə bilim bizim yəni vəziyyətimiz ağırdır da, çox ağırdır. Biz heç icra hakimiyyətimizi görməmişik ki, İradə xanımı, bəli, görməmişik ki, İradə xanımı biz ona dərdimizi danışaq. Bizim millət vəkillərimiz seçiləndə, eləyəndə deputatlarımız həmişə deyirlər ki, birinci səfər gəlib görüşürlər. Seçiləndən sonra, ondan sonra görüşmürlər bizlə.